Bu videoda sizə YouTube kanalının haqqında bölməsinə öz sosial media linklərinizi necə yerləşdirə bilərsiz, onu göstərəcəm. İlk öncə internetə daxil olursunuz. Google yox, internetə daxil olursunuz və internetdən YouTube Studio yazıb ilk başda çıxan linkə daxil olursunuz və qarşınıza belə bir səhifə çıxır. İndi açılsın göstərək. Həmin bu səhifədə sol tərəfdə olan seçimlərdən aşağıdan ikincinin üzərinə bir dəfə vurursunuz və gözləyirsiniz, təzə bir səhifə açılır. Qeyd edim ki, YouTube kanalı hansı akkauntda açılıbsa, həmin akkaunt vasitəsilə də həmin internetdəki YouTube studiyanın saytına daxil olursunuz. Onda beləncə bir səhifə sizin qarşınıza çıxa biləcək. Fərdiləşdirmənin üzərinə vurub daxil olandan sonra açılsın səhifə göstərəcəm sizə. Fərdiləşdirməni açandan sonra Yuxarıda olan 3 seçimdən ən sağdakını seçirsiniz. Yəni əsas məlumatın üzərinə bir dəfə vurursunuz və əsas məlumatlar bölməsində belə bir səhifə açılır. Aşağıda burada linklər var. Kanalın haqqında bölməsində yerləşdirmək istədiyiniz linkləri buradan yerləşdirirsiniz. Deməli linklərdə nə edirsiniz? Birinci olan boş xanada hansı saytın linkini yerləşdirirsizsə, həmin saytın adını yazırsınız və yaxud öz sosial medianızı Məsələn məndə 1-ci link, 2-ci bir kanalın linkidir. Ona görə yazmışam digər kanal. Aşağıda olar linki isə Instagram-ın linkidir. Həmin mən Instagram səhifəmin linkidir. Və siz burada istədiyiniz qədər sosial media linklərini və yaxud hansısa bir videonun linkini ümumiyyətlə yəni linkləri, keçidləri burada əlavə edib göstərə bilərsiniz. Bundan ötürü də sosial medianın adını yazırsınız, daha sonra onun qarşısında olan Boş xanaya isə həmin sosial medianın linkin əlavə edirsiniz. Mən burada öz Instagram səhifəmin indi linkin dəyişdirəcəm, onu da sizə göstərdim. Kopyaladığınız həmin o Instagram səhifəsinin linkin köçürdürsüz. Instagramın linkin bura köçürdəndən sonra isə sağ tərəfdə yuxarıda dərj edinin üzərinə vurursuz və gözləyirsiniz. Bunu təsdiqləyin. Təsdiq edəndən sonra da kanalda olan dəyişikliklər yadda saxlanıldı adında aşağıdan bir məlumat çıxır və daha sonra siz öz YouTube kanalınızın haqqında bölməsindən bir başı olaraq öz sosial mediyalarınıza keçid eləyə bilərsiniz. Nəinki siz ümumiyyətlə bütün hər kəssizin izləyiciləriniz və xod qeyri izləyiciləriniz. Kanala abunə olub videonu bəyənməyi unutmayın.